25 may tarixində kanalımızda Gəncədən su ilə bağlı video şikayəti işıqlandı. 22 saylı orta məktəbin qarşısında şəhid plakatının yerləşdiyi yaşıllıq ərazi susuzluqdan yanır deyə şikayət edən vətəndaş yenidən bizə müraciət etdi. Bu haqda bir qədər sonra. Bildirək ki, sakinlərin narazılığı sahə rəisi Hikmət və su kanal idarəsinin rəhbəri Şöhrət adlı şəxslərdəndir. İlk video yayımlandıqdan sonra elə ayağa düşüb materialı sildirməyə çalışan iki şəxs vətəndaşlara söz veriblər ki, problem həll olunacaq, çox da dərinə getməyin. Yetər ki, videonu silin. Təsəvvür edin, dövlətin büdcəsindən maliyyələşən idarə yaşıllıq ərazisinə bir sayğac qoymağa can çəkir. Ya şəhidin qohumları su pulunu ödəyəcəksə sayğacı təmin edək, ya da yaşıllaşdırma idarəsi pulu ödəməyə razı olarsa problemi həll edərik deyib günü günə satırlar. Dövlət idarəsindən maaş alıb dolanan şəxslərə səslənirik. Şəhidlərimiz Qarabağı azad edərkən sizlərə heç bir şərt irəli sürmədilər. Bunu unutmayın. Mayın 25-dən söz verib üstündə durmayan şəxslər indi videonu sildirmək dərdinə düşüblər. Pis xəbərimiz var. Artıq 2 video sildirməyə çalışacaqsınız. Çünki vətəndaşları aldatdığınızı öz dilləri ilə yenidən paylaşım edirlər. Buyurun, izləyin. Hə, bu arada səsləndirilən iddialarla bağlı mövqeyiniz olarsa işıqlandırmağa hazırıq. Gəncə şəhər Şotarstavili küçəsi 22 salı məktəbin qarşısı. Əliyev Şahlar Ağamədoğlu. Biz problemimizlə bağlı video çəkib paylaşmışdıq. Çox sağ olsun. İşıqlandırdılar bizim problemimizlə bağlı. Bizim şikayətimiz Hikmətdən, sahə rəisi Hikmət, bir də su kanal dairəsinin rəhbəri Şöhrətdən idi. Şöhrət tənqid edərək qapıdan qovur hər kəsi. Biz video paylaşdıqdan sonra 25-i axşam Hikməti göndərdi ki, sakinlərlə görüş, deyin, sabah yox, gülsün, problemləri həll olunacaq. Sularını bərpə eləyəcək. Get, verin, videonu silsin. 25-dən bəri hələ gələn yoxdur. Hikmətə zəng vursan, nömrəni tanıyır, telefonu açmır. Bizim problemimizi həll edən yoxdur. Bax, bu boyda ağaclar hamısı yanıb gedir. Hamısı. Hikmətə təzdən küçə sakinləri zəng vurdu. Deyir, yaşıllaşdırmaya demiş ki, yaşıllaşdırma icazə versə, onun adına sayqaş qoyub sizə su verəcək. Demək, bu su yaşıllaşdırma yaxın durmayandan sonra burada su verilməyəcək. Bir belə ağaclar yanmalıdır. Ekolojiya Sərvətlər Naziri sizə səslənirəm. Artıq təcili xahiş edirəm. Bugünkü gündə biz sakinlər sizə əl uzadırıq. Siz bizim əlimizdən tutmayandan sonra, sərsi günü biz ağacı kəsəndə gəlib ştraflayacaqsınız, gəlib cərmələyəcəksiniz. Cərmə yazarsınız vətəndaşlara. Bəs bugünkü gündə əlimizdən tutun, bu ağaclar sulansın, boya başa çatsın ki, hansı gündə kəsiləndə sizə müraciət edək, gəlib kəsəsiniz. Onsuz da insanların yetərincə problemi var. Yetərincə hər bir insanın problemi var. İndi də insanların hirsinlə oynamasınlar. Gəlib görüşür, deyir videonu sil, suyunuzu bərpə eləyəcəyik. 25-dən bəri gələn yoxdur. Baxın, hər yer yanır. Bu istidə alışıq yanır. Bu insanların hissinlə oynamaq olmaz. Xahiş edirəm, adiyyəti orqanlar. Bunu işıqlandırasınız. Bizim müraciətimizə baxasınız. Bura su verəsiniz, bu ağaçların hər biri bir canlıdır. Bunlar yanmasın. Baxın, görün ağaçlar. Hamısı otlar qalxıb, ağaçlar yanır. Baxın, görün, susuzluqdan ağaç nə gündür. Ağacın başında meyvəsi də pişibdir. Artıq dərəcədə xahiş edirik. Köçəri Həsənov cənabları, sizə səslənirəm. Bir vətəndaş kimi küçə sakinləri adından. Sizin qaynaq xəttiniz bizim problemlərimizi həll etmirsə, o qaynaq xətti nə üçün yaratmışsınız? Dəfələrlə müraciət eləmişik, baxılmıyıbdır. Artıq dərəcədə xahiş edirik. Göstərişinizi verib, bizim su ilə təmin edəsiniz. Evimiz üçün su istəmirik. Bu ağacların hər biri bir canlıdır. Ağaclardan ötən sizdən su istəyirik. Çox artıq dərəcədə xahiş edirik. Hikmətlə Şöhrətə tapşırığınızı verib, bizim su ilə təmin eləyəsiniz.